Dünyada artık bir çox sahə rəqəmsallaşıb, hətta pul vahidləri belə. Dünyanın gələcəyi məhz elektron pulların arxasındadır. Mən istəsəm bu dəqiqə verilişdən çıxandan sonra gedib öz kripto valyutamı yarada bilərəm. Elektrik enerjisi bizdə olmasa kripto valyuta necə olacaq? Bitcoin əsasən 2007-2008-də inflyasiya qarşı yaranan texnologiyaların biridir. Əvvəl gümüşün qızılın arxasında nəsə dayanır. Qızıl az və ya sıfır gəlirliyə sahib olan investisiya aləti olsa da, onu populyarlaşdıran bazardakı qeyri-müəyyənlik və inflyasiyadır. Salam gənclər. Dostlar, dünyada artıq bir çox sahə rəqəmsallaşıb, hətta pul vahidləri belə. Elə biz də bugün kriptovaluta dünyasından və dünyada bu sahədə baş verən gündəm hadisələrin müzakirəsindən danışacağıq. Elə isə sözü çox uzatmayaq və müzakirəmizə başlayaq. ...55 il öncə 1968-ci ildə London külçə bazarı 2 həftə bağlandı. Dünyanın ən böyük qiymətli metal bazarında qızıl bitmiş, Avropa Mərkəzi Bankları tərəfindən Amerikanın saxlandığı 5 aylıq dövr ərzində tükənmişdi. Böhran 1944-cü ildən bəri dolları qızıla, başqa yerlərdəki valyutalar isə dollara bağlı saxlayan Bretton Woods standartının sonunun başlanğıcı oldu. İndi mərkəzi banklar, necə deyərlər, acgözcəsinə yenidən qızıl alırlar. Təkcə 2022-ci ilin 3-cü rübündə 400 ton qızıl ehtiyatlarına mədaxil olunub. Beləliklə, yanvar-sentyabr aylarında ümumi həcmi 670 tona çatırdı ki, bu da külçə bazarı böhranından bu yana görünməmiş bir artım tempidir. May ayında Türkiyənin qızıl alışı bir anda 20 tona çatdı. The Economist jurnalı yazır ki, Hindistan və Qətər bu mövzuda daha çox acgözlüyü edir. Qızılı yarıya qədər azaltmağı planlaşdırdıqdan aylar sonra bu metal indi Özbəkistanın ehtiyatlarının 3-də 2-sinə təşkil edir. Qazaxıstanda isə 2 qat azalma olub. Qızıl az və ya sıfır gəlirliyə sahib olan investisiya aləti olsa da, indiki zamanda onu populyarlaşdıran bazardakı qeyri-müəyyənlik və inflyasiyadır. Uzunmüddətli perspektivdə o, dəyərli ehtiyat kimi görünür və heç bir fərdi iqtisadiyyata bağlı deyil. Yerli siyasi və maliyyə qarşılıqlarına qarşı immunitet kimi nəzərdə tutmaq olar. Lakin real durumda bu xatırlanmalıdır ki, ötən il qızılın qiyməti 3% azalıb. Federal ehtiyatlar faiz dərəcələrini və gəlirləri artırdıqca dövlət qiymətli kağızların dəyəri aşağı düşürdü. Kiçik mərkəzi banklar bunu, federal ehtiyatların inflyasiyanı ram etməkdənsə, onları qiymətli metala dəyişdirmək üçün bir işarə kimi qəbul edirdilər. Ticarət orqanı olan Ümumdünya Qızıl Şurası naməlum alıcıların bu ilki qazancın böyük bir hissəsini təşkil etdiyini demişdi. Dollar üçün bir təsəlli odur ki, heç bir başqa valyuta güc qazana bilməyib. Qlobal miqyasda yuanda saxlanılan xarici ehtiyatların hissəsi bu il dayanıb. Dostlar, qonaqlarımız artıq studiyamızdadır. Bu günləri biz qonaqlarımızdan kripto valyuta mövzusunda söhbət aparacağıq. Xoş gəlmişsiniz hər biriniz. Hər birinizi xoş gördük. Ümumiyyətlə, son zamanlar kriptoda bullying söhbətləri ortaya çıxıb. Məsələn, Azərbaycanın özündə də 1 milyon oğruları kimi başlıqda xəbərlər yazıldı. Ümumiyyətlə, bunlardan necə qoruna bilərik? Buyurun. Bu mövzuya girməmişdən əvvəl qeyd eləmək istəyirəm ki, yəni burada əsasən səhvi eləyən insanlar, yəni o insanlara inananlardır, yəni o ticarətçilərə inananlardır ki, yəni məsələn onlar necə eləyirlər Telegram qrupları üzərində və yaxud da hər hansı bir sosial şəbəkədə paylaşım eləyirlər ki, məsələn siz mənə pulunuzu verin, mən sizə məsələn aylıq 2x, 3x, 4x gəlir qaytaracağam. Amma bu təbii ki mümkün deyil, çünki yəni bir insan bunu eləyə bilirsə, getsin elə bankdan kredit götürüb, yəni bunu eləyə bilər. Yəni, başqa insanın puluna nə ehtiyacı var? Yəni, insanlar da təbii ki, kör-körənə bunlara inanır və onlara pulunu verirlər və buna görə də təəssüf ki, onlar artıq pullarını itirmiş sayılırlar. Yəni, bu bildiyim qədəri ilə haradasa bir neçə ay əvvəl baş vermişdi. Instagram sosial şəbəkəsi üzərində bu insanlar böyük bir kütləyə məxsus idilər və onlar bu insanları öz WhatsApp qruplarına dəvət edirdilər. Və bunun nəticəsində insanlar o qrupa daxil olduqda onlara, məsələn, screenshotlar göndərərək demək istəyirdilər ki, baxın, məsələn, misal üçün, bir insan mənə pul göndəribdir və mən bu pulu qaldırıb ona 2 qatını, 3 qatını, 4 qatını geri qaytarmışam. Məsələn, mənim də
də çox tanışlarım var idi, onları tərifləyirdi və deyirdilər ki, biz də bunlara qoşulmaq istəyirik. Mən onlara dəfələrlə qeyd elədim ki, yəni bu sahəni özünüz öyrənsəz daha yaxşı olar. Nəinki gedib kiməsə pul verib onu daha artığını əldə eləmək üçün. Bəs biz bu tip hallarla qarşılaşanda kimə müraciət etməliyik? Bununla bağlı mən hüquqi tərəfləri ilə bağlı bir fikirlərimi söyləmək Buyurun. İstəyirəm. İlk növbədə bu deyilən halla bağlı bir hüquqi mövqe budur ki, bu şəxslərin, vətəndaşların etibarından sui-istifadə etməklə onların əmlakının talamada ifadə olunur. Yəni, görsənir ki, onların etibarından sui-istifadə edirlər, müəyyən vədlər verməklə, müəyyən metodlar vasitəsilə onların əmlakını əldə etməyə çalışırlar. Ümumiyyətlə, mənim vətəndaşlara tövsiyəm budur ki, belə şəxslər, bax bu dələduzlar ümumiyyətlə sosial şəbəkələrdə aktiv fəaliyyət göstərirlər, hər bir fəaliyyətimizi izləyirlər, təhlil eləyirlər və zəif bənd görən kimi ona hücumlar eləyirlər. Bu həm bizim öyrənmə özünü ifadə edir bizim həyat tərzimizdə, bizim hansı mali imkanlarımızın olmasında. Bax, bunları təhlil etdikdən sonra qurbanı müəyyənləşdirirlər və həmin o qurbanın ətrafında işlər apararaq onun əmlakını əldə etməyə çalışırlar. Deyirdilər ki, biz sizə bitcoin satacağıq və bitcoin satmaq əvəzinə Allah bilir nə satdılar, bilinmir. Yəni, heç bir gəlir əldə etmədən onların əmlaklarını taladılar. Və onlar da müraciət etdilər Daxili İşlər Nazirliyinə. Həmin o şəxslər, hansı ki Azərbaycandan bu dələduzluq fəaliyyətini idarə edirdi, həmin şəxslər saxlanıldı və məsuliyyətə cəlb olundu. Bəli. Yəni, şəxslər əgər belə hallarla rast gəlirlərsə, bu birbaşa Daxili İşlər Nazirliyinin səlahiyyətində olan bir məsələdir. Təşəkkür edirik. Müstəvidən danışmışkən istəyərdim bu məsələyə toxunmaq ki, məsələn, bəzi ölkələr kriptovaluta alış-satışını ümumiyyətlə leqallaşdırıb, son olaraq Qazaxıstandan xəbər gəldi, səhv etmirəmsə. Bəs Azərbaycanda necə? Ümumiyyətlə bununla bağlı bir qanun var. Çünki bəzi saytlar həmçinin o leqal olan ölkələr siyasətini Azərbaycanda qeyd edir. Amma heç bir xəbər saytına bununla bağlı əsaslı bir xəbər yoxdur. Ümumiyyətlə belə bir yanaşma var biz hüquqşünaslarda ki, əgər bir şey ki, yazılmayıbdır, onu etmək mümkündür. Yəni, Azərbaycanda qanunlarında, normativ hüquq aqlarında bu fəaliyyəti qadağan edən heç bir normativ hüquq akt yoxdur, norma yoxdur. Deməli, bu o deməkdir ki, əgər bu yox qadağan edilməmişdirsə, deməli, mən bundan məşğul ola bilərəm. Bu demək leqal. Amma beynəlxalq FATF deyilən bir təşkilat var, beynəlxalq maliyyə təşkilatı. O tövsiyə edir Azərbaycana, Azərbaycan olan üzvüdür və o tövsiyə edir ki, belə mümkün deyil, ya sən bunu qadağan eləməlisən, ya icazə verməlisən. Belə qeyri-müəyyənlik ola bilməz. Bəli. Bununla bağlı Azərbaycanda kriptovaluta fəaliyyətinin tənzimlənməsi ilə bağlı qanun layihəsi hazırlanır və bununla bağlı hətta işçi qrupu da yaradılıb ki, həmin bu fəaliyyəti tənzimləsin, buna bir hüquqi don geyindirsin. Aha, təşəkkür edirəm. Binance-ın, Binance-ın əsas birjanın onlar Azərbaycan mərkəzi bankının görüşləri olub. Hal-hazırda bizdə belə bir xəbər yoxdur, amma Azərbaycanda hansısa danışıqlar gedir. Yəni, bu dünyanın bir çox dövlətlərində bu danışıqlar aparılır. Bəli, amma irəlidə gedən, bəli. Altcoin deyilən bir düşüncə var, o nədir? Altcoin, qabaqlar birinci coin Bitcoin olub. Bəli. Və ondan sonra onun üstündə yaradılıb törəmələr. Bəli, törəmələr. Amma onlar fərqli blokçeynlərdə yaşayır. Elə blokçeynlər var, məsəl üçün Ethereum adlı blokçeyn var. Və onun üstündə altcoinlar var. Bəli. Və fərqli blokçeynlərdə var. Məsəl üçün Solana'dır, Avalanche'dır. Bəli. Bəs bu kriptovaluta dünyası iqtisadiyyata necə təsir edir? Necə ki, dünya iqtisadiyyatı, maliyyə sistemi mühüm bir tərkib hissəsi olduğuna görə, təbii ki, və bu günlə bilirsiniz, bir kripto bazar da artıq çox inteqrasiya eləyib, kifayət qədər bazar formalaşdırıb. Ona görə təbii ki, rol oynayır, amma məsələ ondadır ki, onun nə qədər deməli, perspektivləri var, o digər məsələdir. Və burada müzakirə olunurdu ki, bunu tutaq ki, legal və qeyri-legal məsələsi, necə ifşa olub-olunmaması məsələsi. Deyək ki, əslində burada qeyri-məyənlik daha çoxdur. Bizim cənab prezident son dövlət Dünya İqtisadi Forumunda iştirak etdi və orada elan olundu ki, bildiyimiz kimi son zamanlar məhz bu bazarda problemlər yarandı. Bir zaman özü deməli, bağlanmağa başladı. Yəni ki, burada və orada elan olundu ki, siz bu artıq kripto bazar özünün perspektivləri yoxdur. Bu
bunun gələcəyi yoxdur. Yəni ki, bu belə səhnədən o elan olundu. Yəni ki, bunun həm müsbət, mənfi tərəfləri var. Müsbət tərəfləri odur ki, biz bildiyimiz ki, ümumiyyətlə dünya maliyyə sisteminin öz inkişaf mərhələləri var. Və tutam ki, Bretton Woods deyilən sistem var. Yəni ki, 46-cı ildən istənilən bu pulların, istənilən deyəndə ki, bu əsasən bu İngilis Amerika dolları idi. Ondan qabaq İngilis funtunun arxasında qızıl dururdu. Və ondan sonra 46-cı ildən düz 76-cı ildə bu sistem davam etdi. Yəni ki, insanlar artıq bilirdilər ki, mən alış-veriş eləyə bilərəm. Dolar likviddir. Sabah onun məzənnəsi düşsə də belə mən gedib bankdan onun ilk deməli dəyərində qızıl əldə edə bilərəm. Və 76-cı ildə bu sistem dağıldı. 76-cı sistem dağılandan sonra əslində bünam doların arxasında belə deyək, konkret heç nə durmur. Maddi heç bir resurs durmur. Sadəcə bu üzən məzənnəyə keçib və onun arxasında iqtisadiyyat, dünya, Amerika Birləşmiş Ştatlarının iqtisadiyyatı durur və s. 2007-ci ilin dünya böhranına baxsaq, orada ipoteka bazarında böhran yarandı və ipoteka bazarından sonra həm birjalarda, həm iqtisadiyyatda likvidlik axtarışına keçdi. Və biz də ikinci bir məsələ ondan ibarətdir ki, dünya özü rəqəmsallaşmaya keçdi. Bəli. Və başa düşürük ki, dünya bu dünyanın gələcəyi məhz elektron pulların arxasındadır. Bəli. Və burada başladılar yeni alətlər axtarışa və deyən ki, dövrəyə bitcoinlar çıxır, kriptovalyutalar üzr istəyirəm. Blockchain texnologiya özün banklarda tətbiq olunur. Kifayət qədər sığortalanmış bir sistemdir. Yəni ki, artıq onun bank sisteminə inteqrasiya olunur və s. O ki, qaldı bitcoinlar özünə, bu onun arxasında heç kim durmurdusa və ilk bitcoinun ümumiyyətcə biz bilmirik kim yaradı, bəlkə siz bilə, heç bilmirik kim yaradı, kim arxasında durub, bu ümumiyyətcə qeyri-məlum məlumatdır. Və bir fərziyyələr, bu tezis var ki, bu büyünlərin, bu kriptovalyutalar, bu dünya iqtisadiyyatının elektron pula keçiddə bir layihə kimi təqdim olunur. Bəli. Və sınaqdan keçir ki, görək bu gələcək necə olacaq. Bəli, əgər mümkünsə demək istəyirdim, maliyyə dövründə də, mən sizinə razıyım ki, 71-dən 76-dan qızıl yığışdırılıb və indiki halda dolların arxasında demokrasiya durmur. Amma bitcoin arxasında durub ki, 21 milyona qədər bitcoin dövrədə olacaq. Bəli. Bəli. Və biz onu bilirik ki, bitcoin əsasən 2007-2008-də inflyasiya qarşı yaranan bir texnologiyanın biridir. Yəni, rəqəmsal texnologiyanın biridir. Bu, kod şəklində internetdə yaşayır və buna heçin bir fərq, məsəl üçün, hansı bir göstəriş verə bilməz. Bu, kod şəklində yazılanda bu, belə deyək, mərkəzləşdirilməmiş hamı tərəfindən görünən bir azıq bir sistemdir. O da olar ki, mən də əlavə verim. Bəli, inflyasiya qarşı nəyə görə? Büyünə problem nədir? Bizdə biz bildiyimiz kimi Azərbaycanda qiymətlər bütün məhsullara qiymətlər artır. Biz onu müşahidə edirik. Və bunun səbəbi də idxal inflyasiyası deyirlər. Və təbii ki, bəli, büyünəm aktivlər ki, biz büyünəm tutaq ki, böyük maliyyə qurumlarıdır, o pulu yatırmaq istəyirlərsə, təbii ki, verirlər bu bitcoinlara, o dövrədən pul kütləsi yığışdırılır. Təbii ki, və əsasən də qeyd edirlər ki, biz ona görə ilk bitcoin arxası görmürük, əslində arxası təxmin. Və onu dövrəyə ona görə buraxıblar və onun da məzənnəsi çox vaxt dollara bağlanır. Və onu da deyirlər ki, bünyəmdə bir layihədir ki, bəli, inflyasiyanın qarşısını almaq üçün bir vasitədir. Ona görə də bünyəmdə o bazarı deyirlər ki, bəli, çox asılı olduğuna görə, qərəzli olduğuna görə, bəli, hesab edirlər ki, bəli, inflyasiyaya qarşı və ya dolların tutaq ki, bünyəm gücdə qalması üçün bir alət kimi istifadə edirlər. Bəli. Bəli, o siz SPF xatırladınız, o FTT-nin o bazarda birjanın çökməsi. Onun əsas səbəbləri idi ki, Amerikan dövləti, Hampton Gary Gensler özü SEC-də bu birjanı onun arxasında durmuşdu. Baxın, məsələn, 2000-ci illərdə, 2002-ci illərdə internet dövrü yeni-yeni yarananda Azərbaycanda olmasa da xaricdə, yəni bir şirkət yaranırsa və yaxud da bu korporasiyaya çevrilirsə, bunun arxasında səhmlər dayanır. Və insanlar nə edirdi? Gedirdi həmin səhmlərə alışlar eləyirdi və çox güclü alışlar olurdu və səhmlərin qiyməti çox böyük şişmələr baş verirdi. Və bir müddətdən sonra nə oldu? Demək olar ki, 95% hamısı partladı. Məhv oldu, getdi. Aha. Amma yerdə indi nə qalıbdı? Facebook, Google, Microsoft və digər platformalar. Bəli. Yəni hal-hazırda kriptovalyuta bazarda, yəni bunu gözləyir gələcəkdə ki, yəni hal-hazırda bildiyimiz bazarda 8000-ə yaxın kriptovalyuta var, bilmədiyimiz isə 16000-dən çoxdur. Yəni bunların hardasa bir 90-95% məhv olandan sonra artıq dövlətlər bu sahəyə daha çox maraq göstərəcək və bu sahədə artıq daha yaxşı işlər görülməyə başlayacaq. Bəli. Və hal-hazırda bu işlərin görülməmək səbəbi əsasən bununla gətirib çıxardır. Çünki yəni mən istəsəm bu dəqiqə verilişdən çıxandan sonra gedib öz kriptovalyutamı yarada bilərəm. Yəni arxasına böyük bir maliyyə qoymağıma, vəsait qoymağıma ehtiyac yoxdur və insanları bu formada məsələn onların pulunu mənimsəyə bilərəm. Yəni ona görə də dövlətlər buna görə çəkinir və hal-hazırda bir qanuni şəkildə, belə deyim, yəni qaydalaşmasını gözləyirlər.
Bugünkü gündə biz kriptovaluta alışı eləyirik. Yəni biz dedikdə, yəni kim bu işdən məşğul olub o şəxslər. Amma onlar özləri də bilirlər ki, sabahsı günü bu kriptovalutunu aldıqları, satdıqları, alqı-satdıq etdikləri şəxslər arasında heç bir müqavilə münasibətləri olmadığından, sabahsı günü bunun heç bir məhkəmə perspektivi də yoxdur. Ona görə bunun belə deyək, bu fəaliyyətin əsasını bizim hüquqi tənzimləmə təşkil edir. Düzdür, bizim qanunvericilikdə, konstitusiyamızda azad sahibkarlıq hüququmuz var, təsbit olunubdur. Qanunla qadağa olmayan digər fəaliyyətlə məşğul olma hüququmuz var. Əgər bu fəaliyyət qadağana qadağa olmamışdırsa, bundan biz məşğul ola bilərik. Lakin bu kriptovaluta əməliyyatları biz bildiyimiz kimi internet resursları üzərindən aparıldığı üçün Azərbaycan ərazisini əhatə etmir. Və bu bizim qanunlar yalnız Azərbaycan ərazisinin hüdudlarında tətbiq olunduğu üçün bu Azərbaycan qanunlarından kənarda qalır. Kriptovaluta əməliyyatlarının hansı şirkətlə aparılırsa həmin ölkənin qanunları tətbiq olunur. Bəli. Bu artıq bizə nə deyir? Bu yalnız daxili lokal qanunvericilik tənzimlənmə kifayət etmir. Bu, beynəlxalq səviyyədə bu məsələ tənzimlənməlidir. Bununla bağlı həm daxili qanunvericilik olmalıdır, həm beynəlxalq hüquq normaları olmalıdır. Hansı ki, o beynəlxalq hüquq normaları bizim parlamentdə ratifikasiya olunmalıdır. Bizim qanunvericilik həmin beynəlxalq hüquq normalarına uyğunlaşdırılmalıdır ki, sabahsı günü biz tutalım ki, Orxan bəy hansısa bir şirkətlə kriptovaluta əməliyyatları etdi, alqı-satqı etdisə, o hüquq subyekti olaraq orada öz ölkəsində məsuliyyət daşısın. Və bizdə də biz alıcı olaraq biz öz məsuliyyətimizi və hüquq vəzifələrimizi daşıyaq. Yəni vətəndaşlar bilsinlər ki, bu riskli biznesdir. Əl nəzərinizə çatdıraq ki, kriptovaluta milyarderi Sam Bankman-Fried da bu yaxınlarda 32 milyarda qədər pul itirdi, 1 milyard pulu qaldı. Həmçinin elə Kraliçə Elizabetdən istəyərim danışaq ki, çünki onun barədə sujetimiz var. Gəlin görək, ümumiyyətlə onun hansı mirası qalıb. İzləyək. İkinci Elizabet sağ olanda nə qədər qazanıb? Niyə monarx heç vaxt Forbes siyasına daxil olmayıb və Buckingham sarayının dəyəri nə qədərdir? Bütün bu sualların cavabı süjetimizdə. 1953-cü ildə Böyük Britaniya krallığına rəhbərlik edən 2-ci Elizabet bir neçə saraya sahib olsa da, Cartier zərgərlik əşyalarını taxsa da, heç vaxt dollar milyarderi olmayıb. 2019-cu ildəki məlumata görə monarxın sərvəti 500 milyon dollara yaxın olub. Bununla belə, istənilən milyarder 2-ci Elizabetin həyat tərzinə həsəd aparırdı. Kraliça Şotlandiyadakı Balmoral qalası və İngiltərənin şərqindəki Norfolkdakı Sandringham sarayı kimi bir neçə mülkə birbaşa sahib idi. Kral ailəsinin, o cümlədən Buckingham sarayının ən qiymətli aktivləri Taç Mülkiyyəti adlı xüsusi qurum tərəfindən idarə olunur. O, nə Kraliçanın, nə də Britaniya hökumətinin nəzarəti altında deyil. Əgər 2-ci Elizabet taj mülkiyyətinə, eləcə də Lancaster hersoqluğuna sahib olsaydı, o 25 milyard dollardan çox sərvətlə ölkənin ən varlı adamı, dünyanın isə 3-cü ən varlı qadını olacaqdı. Elizabetin böyük oğlu Şahzadə Charles sərvətinin dəyərinə görə anası ilə rəqabət apara bilməz. Uels şahzadəsi Cornwall hersoqluğundan illik gəlir əldə edir. Bütün dünyanın kral ailəsinə heyran olmasına baxmayaraq, Britaniyada 2-ci Elizabetin və onun övladlarının xərclərinin vergi ödəyicilərinin üzərinə ağır yük olduğunu düşünən skeptiklər var. Brand Finance-ın idarə edici direktoru Richard Hague deyir ki, bu tənqidlər yersizdir. Keçən il biz nəticəyə gəldik ki, Şahzadə Harry və Meghan Markle-ın Windsor qəsrindəki toyu İngiltərə iqtisadiyyatına təxminən nə az nə çox 1,5 milyard dollar qazandırıb. Gəlin birlikdə kral ailəsinə rəqəmlərdə baxaq. 4,7 milyard dollar. Bu, Luxent şirkətinin analitiklərinin hesablamalarına görə Buckingham sarayının xalis dəyəridir. 600 milyon dollar. Bu, Kraliçə Viktoriyanın uşaqlığını keçirdiyi Kensington sarayının dəyəridir. O, 3 əsr ərzində kral ailəsinin gənc üzvlərinin iqamətgahı olub. 222 min 500 dollar. Bu, 1997-ci ildə Şahzadə Diana'nın Ronald Reagan'ın Ağ Evdə təşkil etdiyi şam yeməyinə geyindiyi paltarın qiymətidir. 25.277 dollar. Bu, Şahzadə George'un Joanna və David Thomas məktəbində təhsil almasına çəkilən xərcdir. 23.578. Bu, London qülləsində Kral Regaliyası kimi nümayiş olunan qiymətli daşların sayıdır. Və 7.500 dollar. Bu, 2014-cü ilin dekabrında Julian Sərracında Şahzadə William və
Kate Middleton'ın toyundakı tortun bir diliminin qiymətidir. Qeyd edək ki, ümumilikdə tortun hündürlüyü kitabında 7 metr, çəkisi isə 226 kilo olmuşdu. Bunlar kral mülkiyyətinin çox kiçik bir hissəsiydi. Bu siyahıya yaza biləcəyimiz daha nələr var, nələr. Nəzərinizə çatdıraq ki, 2-ci Yazavet 2022-ci ilin sentyabrın 8-də günortadan sonra kral ailəsinin Şotlandiyadakı iqamətgahında Belmoral qəsrində 96 yaşında vəfat edib. Vəfatından 5 gün sonra 2-ci Yazavetin cəsədi Buckingham sarayına çatdırılıb və onunla vida mərasimi keçirilib. Sujetimizi izlediğimiz müzakirəmiz isə davam edir. Bir neçə ölkə, hətta qardaş Türkiyə öz pul vahidlərinin rəqəmsal formasını yaradıblar. Bəs bu Azərbaycan üçün də gözlənilən addımdır, yoxsa yox? Əslində bu sistemi, blockchain sisteminin özünün gedişatı onu göstərir ki, get-gedə məhz bu blockchain texnologiya əsasında pul buraxılacaq, elektron pul. O qaçılmazdır. Necə deyim? O qaçılmazdır. 10-15 ildən sonra artıq bildiyiniz kimi. Bəs bundan insanlar necə istifadə edəcək? Bu daha asan yolla. Yəni ki, bu əslində nə? Bilirsiniz ki, artıq Çin buraxıb, elektron pulları buraxıb, amma desizcən belə geniş vüsət almayıb. Yəni ki, bu insanlara birinci rahatlıq təmin edir. İstənilən halda siz necəsiz, bilirsiniz ki, müvafiq telefonlar indi alış-veriş edə bilərsiniz. O daha rahat olacaq. İnternet olmasa onu alış-veriş edə bilərsiniz. Nə bilim, istənilən halda bu daha rahatdır. İkinci də ki, kölgə iqtisadiyyatı aradan qaldırmasına da yardım edir. Bunu həm iqtisadçılar istəyir, həm bu istənilən hüquqşünaslar da istəyir ki, burada tənzimlə mexanizmlər daha asan da olsun. Və mənə elə gəlir bunun gələcəyi məhz ona doğru gedir. Və bu layihələr həyata keçirilir. Və bu günlərimdə problem oldu ki, birinci kim üzərinə bu təşəbbüsü götürəcək? Hələlik cəhdlər var. Bilirsiniz, ola cəhdlər var. Çin də ilk cəhdi başlayıb, tamamilə düzgün buyurur ki, burada bunun hüququ tənzimlənməsi necə olacaq? Bu sistem necə qurulacaq? Ona küllü miqdarda, indi mənə bilirlər ki, buna investisiya yatırılmalıdır. Yəni ki, o sistemi yaratmaq lazımdır. Bildiyin kimi, blockchain düzdür, ən çox qorunan sistemdir, ora müdaxilələr məhduddur. Elə üstün cəhətdə odur ki, ona tətbiq olur. Və Azərbaycana gəldikdə, bilirsiniz ki, Azərbaycanda da cəhdlər var idi. Ona mənim qeyd etmişdi ki, bəli, artıq şirkətlər öz ki, kriptolarını buraxırlar və ona bənzər dövlətlər də buraxacaqlar. Amma yenə də bu vaxtın belə deyək, vaxt göstərəcək ki, hansı ölkələrdə duracaq. Amma çox güman ki, bəlkə qısa zaman ərzində Çindən başlayaraq Amerika Birləşmiş Ştatları, bir çox ölkələr artıq başlayıb bu layihəyə. Mən elə gəlir bir yaqın ki, bir 10-15 ildə bizdə də bu sistem tətbiq oluna biləcək və sistem təqdim olacaq. Və bu bizim üçün də belə deyək də daha rahat sistem olur. Həm iqtisadiyyatı tənzimlənməsi üçün də rahat olacaq və tələb, dövr onu tələb edir. Və ona görə də mən haradasa kollegalarımla razıyam ki, bu sistem artıq bunu istəsəz, gənclər xüsusən, istəyirəm, tutaq ki, nisbətən yaşlı insanlar, biz istəmədik, bu dövr başlayıb və bundan ayaqlaşmaq lazım. Ən azından mən tutaq ki, inanmaya bilərəm bu sistemi. Amma mən bilirəm ki, gələcək bunun arxasındadır. Elektron pullar bunun arxasındadır. Mən istər-istəməz ora müdaxilə onu öyrənməliyəm. Bəli, həmçinin diqqətinizə çatdıraq ki, Rusiya ilə İran da birlikdə kripto valyuta yaratmaq çalışırlar mübadilə üçün. Bunun ümumiyyətlə Azərbaycan iqtisadi təsiri ola bilər? Hamımız qəbul etməliyik ki, Rusiya və İran Azərbaycan iqtisadiyyatında böyük rolu vardır. Elə də ki, Azərbaycanın həmin ölkələrdə. Çünki biz sərhəd ölkələri geostrateji baxımından biz birimizə yaxınıq, tarixi bağlarımız var, həm iqtisadi, həm siyasi bağlarımız var. Amma bir məsələni də yaddan çıxartmaq lazım deyil ki, kriptovaluta nə qədər ki tənzimlənmir, bu təhlükə mənbəyidir. Həm ölkəmizin milli təhlükəsizliyinə təhlükə mənbəyi təşkil edə bilər, həm iqtisadi təhlükəsimizə təhdid təşkil edə bilər. Bu nədə ifadə oluna bilər? Bizim bugünkü gündə qorunduğumuz və müdafiə olunduğumuz məsələlərdən biri də çirkli pulların yuyulması, leqallaşdırılması və terrorçuluğun maliyyələşdirilməsidir. Bu kriptovalyutanın yaranması və Azərbaycanın həmin o kriptovalyutaya təsir və nəzarət mexanizmlərinin olmaması, bax, mən o dediyim çirkli pulların yuyulmasında, terrorçuluğun maliyyələşdirilməsində hüquq mühafizə orqanlarının nəzarətini zəiflədə bilər. Bizim hüquq mühafizə orqanlarının nəzarətindən həmin subyektlər kənarda qala bilər. Kim deyə bilər ki, həmin kriptovalyuta narkotiklərin trafikinə yönəldilməyəcək? Kim deyə bilməz ki, bu pul terrorçuluğun maliyyələşdirilməsinə yönəldilməyəcək? Bunlar hamısı birbaşa ölkəmizin təhlükəsizliyinə təhdid yarada biləcək bir məsələ. Ona görə mən hesab edirəm ki, bu milli təhlükəsizlik məsələsidir. Sosial şəbəkələrə nəzər salsaq, onlar da artıq ödənişləri bu, yəni rəqəmsal pullarla etməyə başlayırlar. Bu ümumiyyətlə nə qədər real görsənir? Mən sizə bir şey deyim. Ümumiyyətlə, buna bir investisiya layihə kimi deyil. Daha çox məhz bu
pul kitabı vasitə kimi, ödəniş vasitə kimi yanaşmaq lazımdır. Çox adam bunu investisiya kimi baxır. İnvestisiya yatırıb, indi bəlkə ola bilsin, gənclər məndən razı olmayacaqlar. Mən əgər bunu məsəl ödəniş vasitə kimi istifadə etmək olar və gələcək də onun arxasında. Bir mənfi cəhət ondan ibarət kimi mən sizə deyim. Yaxınlarda ki, asanlıqla mining eləmək olar kriptovaluta. Əslində bir bunun bir mənfi cəhəti ondan ibarətdir ki, biz deyirik texnologiyalar inkişaf edir, amma bu kriptovaluta mining eləmək üçün biz nə qədər elektrik enerji gedir. O mining ancaq Bitcoin. Bəli, nəzərdə çatdıraq elə məsələn Moldovada qadağan olunmuşdu buna görə ki, enerji sərfiyyatı təhsil çox idi. Yəni, üzr istəyirəm. Əgər mən niyə görə deyirəm ki, kağız pul, sabahsı günü bir dənə elektrik enerjisini toktan çıxardaq, mining çıxıq. Siz bilirsiniz, kağız pul nə qədər özdə vəsait edir, ağızların kəsilməsi. Amma bankların inflyasiyası zamanında... Ekoloji cəhətləri var, amma belə deyək, bir məsələdir ki, belə deyək, pul olmamışdan əvvəl biz hamımız bu hüquq tarixini, tarixi oxumuşuq da, yəni ictimai hüquq tariximizi. Biz alış-verişimiz nədə eləyirdik? Naturada şəkildə. Mən əkinçi idim. Mən əkinçilik zamanı əldə etdiyim məhsullarımı kimdən naturada belə deyək, bölürdüm, dəyişirdim. Mənə dəmir ehtiyac var idisə, mən öz məhsulumu aparırdım. Dəmirə ehtiyacım var idi, dəmiri ondan alırdım. Rahat onu qayda olanda olur. Yox, yox. Mən üzr istəyirəm. Yəni nə demək istəyirəm? Yəni naturada olandan sonra keçdik biz pul tədavülünə. Kağız pullara və qızıl, bir ilk növbədə qızıl və gümüş sikkələr yarandı. Sonra biz kağız pula. Əslində siz düz deyirsiniz. Kağız pulun da arxasında nə deyən? Əvvəl gümüşün, qızılın arxasında nəsə deyənir də, amma fiat pulundan alışmış bir nəsə elə. İndi belə deyək də, biz bugünkü gündə elektrik enerjisi bizdə olmasa kriptovaluta necə olacaq? Amma reallıqdan danışırıqsa, məsələn, dünyanın ən hegemon dövlətlərindən biri Hindistanı götürsək, bu dəqiqə çox böyük sərmayələr yatırılır bu sahəyə. Həmçinin İtaliyanın özü belə 126 kar əldə edib bu il məsəl üçün. Ümumiyyətlə, bu iqtisadi olaraq nə qədər real görsənir? Bu söz yenə deyirəm, bu perspektiv bütün ölkələrin, bu günlərim dünya iqtisadiyyatında baş verir. Biz bir pandemiya və s. Bu günlərim yeni sənaye inqilabına keçid baş verir. Yeni texnoloji uqlada keçid var. Nə qədər tez bu sistemə inteqrasiya edəcək, biz o qədər da udacaq. Kim ki, gec ora müdaxilə, o uduzacaq. Ona görə bir günə marifləndirmə aparmaq lazımdır. Universitetlərdə bu sahədə hələm də tədris olunmur. Tədris yoxdur. Yəni ki, bu, ola bilsin, təlimlər keçir. Buna lazım. Yəni ki, bu, burada nə, burada bölmək istəyirəm. Bir, investisiya kimi yox. Amma bu sistemləri keçir, təbii ki, siz ondan müəllim dedi ki, pulları çap eləmə bilirsiniz nə qədər baha başa gəlir. Amma bir növ elektron sistem və iqtisadiyyatı tənzimləmə və burada tamamilə çirkli pulların qarşısını alması üçün elektron sistemə keçid bu problemlə həll etmiş olacaq. Yəni ki, biz gedirsiniz artıq biz Avropada 5000-dən yuxarı siz hər hansı bir məhsul əldə edirsiniz, 5000-dən yuxarı nəqd pul gətirə bilməz. Artıq bütün dünya buna keçir. Yəni ki, 5000-dən yuxarı sənin pulun varsa, deməli normal adam deyilsən. Yəni ki, sənin hesabın yoxsa bəyan etməyə pulun varsa, edilməyən pulun varsa da deməli problemdir. Təbii ki, hər bir dövlətdə kimin ki maliyyə sisteminin müvafiq maliyyə deməli resursları var, ondan istifadə etməlidir. Və Azərbaycan da görürsüz, bəli, buna istər Dünya İqtisadi Forum görürsüz, qabaqçıl şirkətlərlə biz danışıqlar aparırıq ki, bu sistemi yaradaq. Mən sizə dedim ki, gələcəkdə elə olacaq ki, bir çox ölkələr onu yarada biləcək, bir çoxları yarada bilməyəcək. Problem də olmamalı olub. Maliyyə problemi. Problem də ola biləcək. Kiminsə pulu var, mütəxəssisi yoxdur. Bəli. O da böyük problemdir. Yəni ki, burada mütəxəssis nə formalaşır? Bunun üçün müvafiq yenə də mən akademik insan kimi tədrisdən gəlirəm. Bu tədris olmalıdır. Ən azından bu kurs formasında və s. maarifləndirmə inşallah gənclər bunu hamısı artıq nə ki gənclər heç mənim özümü də bilmirəm. Mən mütəmadi araşdırıram ki, məni aldatmasınlar. Başa düşürsünüz bu. Bəs maraqlıdır bu sahəyə investisiya kimi baxanlar arasında udanlar da olur, uzanlar da. Mən istəyirəm buna gənclər Bəli, bəs bu gənclər arasında işsizliyə məşğulluğun azalmasına səbəb ola bilərmi? Yəni bunu biznesə çevirmək də olar. Belə deyim, mən 4 ildir artıq bu bazardayam. Yəni 3 ildən sonra qərar aldım ki, bunu bir biznesə çevirim. Necə? Yəni bunun təlimlərini verim. Və artıq mən bunun nəticəsində tədris mərkəzi açdım və hal-hazırda orada məsələn bu sahəni tədris edirik. Həm bunun blockchain tərəfini, texnologiya tərəfini, həm də ki investisiya tərəfini. Amma məsələn siz özünüz tədris mərkəzi olmadan bu işə başlamısınız da. Bəli. Demək ki bunu insanlar özü də istəsələr təbii evdə müəyyən cür bacara bilərlər. Təbii ki, yəni buna sırf harasa kursa getmək və yaxud da ödənişli videolar əldə eləməyə ehtiyac yoxdur. Yəni YouTube-da kurs nə verir? Kurs sadəcə onu deyim ki, yəni biri var videoya baxıb onu öyrənmək, bəzən başa düşmədiyin şeylər olur və bu zaman artıq sənə qarşında bir təlimçi olur və sənə kömək eləyir və bu sahə elədir ki, yəni nəzəri cəhətdən öyrənmək, investisiya sahəsini deyirəm, nəzəri cəhətdən öyrənmək çox çətindir. Ən azından öyrəndiyin qədər bunu praktikada eləməlisən. Bəlkə də mümkünsüzdür. Bəlkə də, təbii ki. Yəni bunu praktik eləmək mütləqdir. Yəni praktik eləmək üçün də sənə təcrübəsi bir nəfər lazımdır ki, o sənə köməkliyi eləsin bu sahədə.
Yoxsa ilk başlarda yəni böyük bir məbləğlərdə, yəni həmin insana görə böyük bir məbləğlər itki ilə səbəblənə bilər. Bəli. Gəldiyiniz maraqlı müzakirəyə səbəb olduğunuz üçün təşəkkür edirik. Ümid edirik ki, elə dostlarımız üçün də çox maraqlı oldu. Sağ olun. Təşəkkürlər. Sağ olun. Dostlar, bugünlük bizdən bu qədər. Fikirlərinizi bizə sosial şəbəkələrdən bildirməyi unutmayın. Hələlik.